Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İranda 5.10-dakı bal gücündə zəlzələ baş verib. Baku Vez xəbər verir ki, bu barədə Mehram News portalı məlumat yayıb. İranın Geofizika İnstitutu və Milli Seismoloji Mərkəzi açıqlayıb ki, bugün yerli vaxtla 09:35-də Fars və Hormazgon əyalətlərində 5.2 bal gücündə zəlzələ qeydə alınıb. Zəlzələ yerin 10 km dərinliyində baş verib.